Əziz dostlar, Qəbələdə Polat Həşimov küçəsindəyik. Ümumiyyətlə, Qəbələdə satışda olan villalarla bağlı əlaqə saxlaya bilərsiniz. İndi mən sizə yeni bir villanı təqdim etmək istəyirəm. Gördüyünüz bu 3 sotda yerləşən villadır. Kənarı hasarlıdır. Birbaşa qapısı Polat Həşimov küçəsinə açılır. Həyətə girdik. Monolitlə tikili. Sağda besetkası. Dört bir yanı hasarlı. Əşyalar qalacaq. Kombi sistemi. Keyfiyyətli qapı pəncərələr. Deməli, girdi içəri. Işığımızı da yandıraq. Bu gördüyünüz girişdə zal. Gəldik bura. Solda mətbəx. Sağda sanitar boşağı. Demək olar ki, yaşayış az olub bunu. Yeni kimidir də. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbədə sağda bir yataq otağı. Dağ mənzərəsi. Təmiz havası. İkinci yataq otağı. Üzü Polat Həşimov küçəsinə. Mənzərəsi. Yenə bir yataq otağı. Sanitar qovşağı. İkinci mərtəbənin. Və böyük balkonu, terası. Böyük balkonu. 140 min manat start qiymət. Maraqlananlar əlaqə saxlasın.